Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər şey yaxşıdır. Tort kəsməyə hazırıq. Uyda, möhtəşəmdir. Hə, vaxt möhtəşəm idi. Formada zor görünürdün ha. O mən deyiləm, Mateo'dur. Ha, bağışda qada. Tələsmə onda. Aha, hər şey zordur. Mən danışacam onunla baş verib. Bu bizim birlikdə son döyüşümüz idi. Bizim 21-ci ad günümüzdən bir az sonra. Neyse, bize emir verdiler batalyonu falan hücum eləməyə. Ondan bir yerdeydim. Bir yerde değildim, başka takımdaydım. Bu ne dala? Orta sırır zirehi niye? Biz özümüzden fəxr edirdik. Biz İtalya için müharibənin döyüşünü həll elədik. İtalya'yı həll elədik. Arditi, Arditi komandası, Arditi ordusu haqqında bir döyüş hekayesi. Mən Triginta Septem, Triginta Septem kanalına baxırsınız. Battlefield 1 seriyasıdır. Kampaniyanı keçməyə davam edirik. Yəni hekayə modunu. Arditi ordusu tərəfindəyik bu dəqiqə. Arditi xüsusi təyinatlı orduydu. Hansı ki yüksək riskli planları həyata keçirmək üçün göndərirlər onları. Və atası qızına öz döyüş hekayələrini danışır. Кроме того, Ардити были гордыми добровольцами. Ради Италии мы пошли бы на. Теман tutdusuz da arxa fonda danışır. Deyir İtaliya üçün hər şeyi eləyərdik. Ardici qürur dolu əskərlər idi. Aha. Və könüllülərdən ibarət idi. Mən də full zirehdə idim. Görürsüz ki mən full zirehdəyəm. Və ağır bir silahla, yeriyən tank kimi də, yəni bildiyiniz yeriyən tank. Mənə aha, mənə dəyən heç belə o düz mənə döşür, fikir verin. Bu niyə donur? Niyə donur? Niyə donur? Niyə donur oyun? Yox. Yəqin arxa fonda nəsə yüklənir, açıb baxmaq lazımdır. Deyən hə. Neyse, Windows'um yenileme koşmak, install eləmək vaxtı tapıb, belə random da yani. Septem gözlədi, gözlədi, Septem saatlerle orada kompüterde iş görürdü. Onu da eləmədi. Septem emin oyunun içine girən kimi. Hə, gəl yenileme koşaq, bilet. Gəl yenileme koşaq. Bekarçılıqda, hə, öldüm, hə, deyam, belə olmamalıydı hekayə. Ölməməliydik. Oh, can da olur. Can da olur. Bu belə. Bu belə. Biz ya ağır zirehdəyik də yəni. Getdik. Hoppa petos. Nəsə belə bir şey işitdim. Və mahnı nə zordur ala. Bu mahnı Spotify'da tapmaq lazımdır. Çox epikdir. Çox epikdir yəni. Buna bak, buna bak, çolağa bak. Ha, bu yangın şey, alov atandı buna göre. Alov atanlar həmişə elədi. Alov atanlar həmişə elədi. Güllələyirsən ölmür. Çox bərəkətli canı var. Lazımdır mənə bu, yox mənim çünki hələ 800 gülləm var. Oho, ho, ho, ho. Olmaz axı belə eləmək. Neyse, bu çok pis döyüşürəm mən. Çok pis döyüşürəm mən. Vay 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 vay, olmaz. Ay yandım, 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 hala diri diri yandım. Özə dəmirdəyəm. Dəmirdə diri diri yanmaq bilsiz nədir? Duxovkada bişmək kimi bir şey.
Düzdür, yaşamamışam. Yaxşı ki yaşamamışam. Heç kimə də qismət eləmirəm. Qismət eləmirəm. Heç kimə də arzulamıram. İşdən yorğun gələndə və video çəkməyə oturanda həmişə belə. Oy, həmişə belə olur. Bunlar nə bərəkətdir da? Bundan niyə belə qutarmır? Ya mən ölməliyəm burada. Gülləm qutaracaq axırda mənim. O, qumbara, qumbara. Uğraşdıq dağı. Kim var burada? Hə, bu da. Bu bir. Kim hardan döşüyür? Çarta çart dəyir mənə hardansa. Abi bizimkiymiş. Neyse, mən pozisiyamı saxlayıb oynuyorum. Olmaz el eləmək. İrəliləmək lazımdır. Xiyara bax, niyə ölmür? Aha, göllə qutardı. Bunlar burada dağlarda doğulur, dağlar oğlu. Gəl bura. Uğraşdı, dağlarda doğulurlar bunlar. Mən sirrlərini çözdüm deyə daha doğulmurlar. Oh, düz yanıma qumbara atdı uğraş. Mən də ata bilirəm qumbara. Hə, ata bilirəm. Burası mən atdığım nəsə elə belə qumbaradır. O da partlasın. Uf. Uf. Mənim gülləm rezin güllərdir. Mən buna 3 dənə, 4 dənə vururam, ölmür bu. Neyse, belə çox qınıyıram, ama birinci dünya müharibəsidir. Yəni burada çox belə mükəmməl silah yox idi o vaxtı. Hamısı belə çolaq silahları idi. Ay, evin içinə girməli eləmi? Yaxşı. Atma, atma qumbara. Ay, özü partladı öz qumbarasına. Bu belə. Gözdə, salam, salam, salam. Uy, dənə qışa çıxdılar sırayla. Oy, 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 olmaz belə. Aysa, qoy partlasın elə içərdə. Hop. Ayda, mən nətə girəcəm bəy indi, hə, girdim. Nəysə, deyə alov atanlardan sonra ancaq adi pexota qaldı. Və bizim indi az qalsın kilsə. Bu arada bu qura kilsədir. Müqəddəs Anastasiya kilsəsidir. Gəlin növbə ilə. Gülləm azalır, yə. Bunlar ardan gəlir ki, belə. Gibavidosa, uci, uci, nə uci, uci? Ardan gəlirlər bunlar. Hə, heç nə, gözləyirik ki, tutaq buranı. Adaso, Adaso, hə. Salam. Qonaq qəbul eləmirik bugün. Vso, tutduq. Bizim də kilsə. Qəşəy, müqəddəs Anastasiya kilsəsi tutuldu. Oh, bizimkilərdir. Aha, görürsünüz bu güllələri, raketləri. Hekayədə bizə danışır ki, yuxarı getməliyəm. Mateo'nun komandasını gülləliyirlər buradan. Deyən, mənim gülləm azalıb, mənə güllə lazımdır axı. Nə var bunun içində? Ya, bomba falan. Zaten qumbaram var indi. Və güllə, hə, yoxsa yox. Yoxsa yox. Bu nə dala yumuru? Balaca sub qazanına oxşuyur. Bu nədir belə? Bu nədir? Nə ilə dəyişir? Qobdan görün. Nədir bu? Qumbara. Oy, bu nə dala? Aha, başa düşdüm.
bir dənə əslini bura atıram belə. Buna baxın partladacaq onu. Partladı. Qəşəng. Nə zor şeydir bu. Bir dənə də bura. Çatdı mı? Çatdı deyəsən. Sö, bu qədər. Nə zor temadır ha. Tank əleyhinə bomba. Bombara. Nəysə bizdə missiya deyir ki yuxarı gedim və bizim dost takımın takım deyək də. Çünki Azərbaycanda sözü yadıma salamıram. Ona xilas kömək eləməliyik, xilas eləməliyik onu. Nəsə bütün İtalyan ordusuna bu tüfəngin şey, silahın təhlükəsi var idi. Yəni də bayaqdan güplüyür hər yeri uzaqdan məhv eləyir hamını. Ataka, eşitiz ataka deyir. Ataka, bəli ataka. Sonra bu da belə. Bu belə. Bu da belə. Başqa. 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 O bizimkilər gəldi. Sənə bizimkilər gəldi. Mən elə bildim gəlməyəcəklər, gəldilər. Mən gözləyirdilər. A düzdür axı mən ağ zirehliyəm ona görə. Mən bu dəqiqə tank rolunu oynayıram burada. Mən isə normalda yəni oynamalıyam. Mən isə lülə qurduram. Tanklar lülə qurutmamalı. Of. Bu arada bilməyənlər üçün deyim, tank dediyimiz sözün əsl mənasında tank deyil də, yəni məcaz mənada. RPG oyunlarda tank dediyimiz adam adətən canı çox olan, qoruması çox olan, öndə gedən və bütün hasarı türklər demiş öz üzərinə götürən bir klasdır. Deyim sizə. Rol, rol, klas deyil, pardon. Tank roldur. Oy, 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 bu nədir ala? Sonra belə getdi. Bu belə getdi. Bu belə getdi. Nəysə mən şeydə, yəni point blank warface vərdişlərim qalıb alo şeydə. O o o o o o. Bu da belə. Para gedirəm mən vəbşe. Nəysə irəli eləməsəm xeyri yoxdur burada durmağın. İrəli eləmək lazımdır. Gözlə, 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 gözlə gülən dəyişim, gözlə. Gözlə də dedim, hamıq. Nəysə, bütün seriozunu oyunu məhv elədim də, içində bəhməz elədim. Oy, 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 alo vatan, alo vatan, alo vatan, alo vatan. Oğraş çox uzaq vurur, özdə. Partladım hə, ahardan vururlar mənə. Hə, bu, buymuş. Yəni, orada kimsə var yenə. Hə, bu deyib, bu ayaqdan şaka şak. Şaka şak şak. Aa, bu ölmədi. Mən elə biləm ölüb ki bu. İndən sonra ölər. Baba nə qəşə sırayla gəlirlər. Gəlin, gəlin, gəlin. Sırayla. Hayda, gülləmaz deyə. Bu möhtəşəm silahın gülləsi azalıb. Glushit eldə bu. Yox, glushit el deyil. Buradan ara gedirik. Oy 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 olmaz. Qəşəng. Bu oyunda mənə bir siz nə xoş gəlir. Hər şey məhv olunur. Hər şey məhv olunur. Oy oy oy. Və fikir verin. Səngərdəki bu naves sırazı çöktü. Sonra. Nə qəşəngdə. Yeni tapşırıq. Aha, partlatmalıyam şeyi. Salam. Nə qəşə sakit-sakit durublar ya. Hə, ölmədin sən. Bəy, dinən ölmədim də. Mən də bilim işimi. Kim qalıb burada? Part, apart. Partladır nəsə. Hə, gördüm. Erməni kim danışmır səndə. Bu nədir burada? Bilmirəm nədir. Qəşək silahı var, amma bizdəki daha qəşəngdir. Haydi, 155 gülləm qaldı. Hepsi son güllələrimdir. Bu oyunda sevmədiyim yeganə şey bu güllələri götürə bilməməyimdir də, yəni bu silah üçün. Bu nədir? Bu nədir? Nəsə dokument götürdüm. Okey.
Normal emindi bunu. Ben necə partladım? Necə partladım? 4'ü vur görüm. Ha, belə bir şeydi. Bu nədir? Gözə görüm, arxaya gedim. Partlat görüm. Uf. Partladım ala. Yox. Gözə görüm, qoy bir də yoxlayım, bir də yoxlayım. Su, partlatdım. İkinci dəfədən. Aha, artilleriya silahı partladıldı. Məhv edildi. Anti-aircraft qanı məhv elə. Hava müdafiəsinə qarşı tüfəngi məhv elə. Gedək, mənim yeni hədəfim oraydı. Yeni hədəfin oraydı, bəs niyə güllə yoxdur? Güllə versinlər, da nə olar ki? Boyda kanister var, bu boyda silah var. Bir dənə bu silahın gülləsini tapamadım da mən. Nəsə, güllərini burası sağa sola dağıtmayayım. Ay, bizimkiləri öldürürlər, olmaz belə, olmaz. Silahı gördünüz nə vardı, yerdən götürdü. Oğraş deyil, bir silah büyücüdür. Стояли австро-венгерские войска. Чтобы завладеть им, мне нужно было убить врагов. Aha. Nəsə deyil, öldürməli idi adamı. Daha doğrusu düşmənləri öldürməliyik ki, oradakı silahı tutaq. Yaxşı. Ataka. Güllə ver amıx. Buyur, gözlə. Güllə yox deyə heç birində. 118 güllə. Ona görə gəlin diqqətlə xərcləyib güllələrimizi. Hamısı hesabatda yəni. Oh! Bir dəfəyə ikisi. Gözlə gözlə. Bu da belə. Belə baxanda pis o. Bu bizik. Sonuncu döyüşçünü öldürdüm. Sonra heç axı unutmayacağım səs eşitdim. Düşmənlər də o. Mateo'nun komandasını gölələyirlər, ona görə də elə biləcəyi mən yaxşı elədim. Aha, yaxşı. Aha, bu üçün bunları gölələyirik. Hədəfimiz odur. Gölələyə biləcəyimi hamısını? U nas nə bəli podkrepləniyə. Если бы те бойцы погибли, наше наступление. Bizimkilərdə onlar partladıram yalanlanca. Nəsə Mateo bunun dostudur. Dostunun komandasından danışır. Ki mən bu samolyotları partlatmasaydım Mateo'nu itirərdim də yəni. Когда упало несколько самолётов, остальные начали бить по мне. Но я должен был защитить Матео. Нәрсә дие, бер нечә дә самолет düşəndən sonra başladılar mənə hücum eləməyə. Mən isə Mateo'nu qorumalı idim. Oy, nağarsa olmaz belə. Oy, öldüm. Hekayəsinin ortasında öldüm. Bu siz nəyə oxşuyur? O lətifə var, deyir. Almanlar təcavüz edirdi falan deyir. Nə oldu ay baba sonda? Təman yəqin eşitmisiniz də. Yadımdan çıxıb mən, yoxsa danışardım tam sizə o lətifəni. Almanlarla bağlı lətifədir. Tamam, buna konsentrasiya olun. Если бы те бойцы погибли, наше наступление захлебнулось бы полностью, и я потерял бы Матео. Aha. Eyni şeylər danışır, bunları üzə eşitmişik. Biraz qavağa vurmaq, so. Bu da getdi. Когда упало несколько самолетов, остальные начали бить по мне, но я должен был защитить Матео. Нәрсә, Матеоны qormalı idi. Mateo belə, Mateo elə bəsdir də sən Mateonun ağzına pox, sənin ağzına pox.
Mən qanımı qaraltmayayım. Sonra kim var başqa? Nəsə tuxta samolyotlar deyə hamısı 1-2 gülləyə ölür. Ya da ki məndəki silah çox güclüdür də nə bilim. Məncə məndəki silah çox güclüdür. Nə oldu ola? Hə. Kat səhnə. Bu mənəm. Bəli, fəxr eləyin. Zirey sən qoruyurdun mu? Hə, əlbəttə. Sonra uşutlar getdilər deyir və uy da dağı partlatdılar, uğraşdı. Uy da dağ uçqunu. Və düz ağzın içini eləmi? Hə, onun kimi bir şey. Onun kimi bir şey. Oh, cavanıq ki biz. Özdə biraz Tom Hardy oxşuyuruq. Tom Hardy də elə mi Venom'da oynayan? Hardy də, neyse yadımdan çıxır ona demişə. Venom, prosto Venom'da gedi oxşuyur biraz. Oxşuyur da məncə oxşuyur. Aha. Oyananda elə bildim ki öldüm və cəhənnəmə düşdüm. Hər yer yanır. Onlar dağa partladılar, onlar bizi basırdılar. Onlar özlərini basırdılar. Oy, aman tanrım, Mateo. Mən onu tapmalıydım. Və mən o cəhənnəmə düşdüm. Başqa variantım yox idi. Bu nə solaqdala qoşa lüləli qoşa. Dəmir idi, nədir, qabaqdı, bu nədir, uy da, nə pis yerdə. Ucə xoşuma gəlmir, ara gedirik. Bu nədir, la? Zirehi niyə çıxartdın, amıq? Gül kimi oynayırdıq da zirehinə, zirehi çıxartmalı idi. Deyən, stealth-nə gedə bilərəmi? Amma getməyəcəm. Mən action istəyirəm. Stealth-ı başqa kanallardan baxarsınız, mən action istəyirəm. Çünki niyə? Çünki ən sevdiyim mahnı Has a bit, action, action, action. Listen people, people. Aha, tapancanı dəyişmək lazımdır. Tapanca mənə heç lazım deyil. Hə, listen people, people, nə dər idi? Has a bit, action, action. Aha, gedək kömək eləməyə, həm. Deyir, köməyə gedək. Görürəm, bizimkiləri görürəm. Cırıq-cırıq olmuş evə düşüb. Hadi görün burada nə var. Madsen MK Storm. Of, çox qəşək silahdır. Prosto bunun məndə gülləsi olmayacaq. Ev yox, düşmə silahını götürərəm sonra. Belə preçerlərə nifrət edirəm də, yəni. Heç praktiki deyil. Ay, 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 16%. Shizen. Shizen. O cındırı sardan gülləliyir. Lan, hardan doğuldu bu qədəm? Lan, hardan tökülüşdülər? Gözdə, Amansiamo. Amansiamo, gözdə. Hara getməliyəm? Ay, xeyli silahımız var, Defend Alpini Outpost.
домиках были ящики с вражеским оружием. Мы собрали его и приготовились к бою. О! Bu bizimkidir. Hə, bizimkiymiş. Gözü yomada silah var, onu götürə bilərəm. Əlbəttə götürə bilərəm. Qəşək. Aha, burada nə var? Dedi, tank mank gəlir, hanı? Hanı tank mank? Həb, tə gördüm. Bu bir. Doldur. Tank deyil, zirehli maşındır. Bu iki. Uy da nə baba tuşda? Andiamo. Bastardi. Heçlisiz danışmağına İtalyan dilindədir. Nə dildə? İtalyancadır nədir? Campari. My amor parmesano. Mozzarella. Spaghetti. Mamma mia. Sonra. Başka kim var burada? Güllə görürəm. Bu bizimkilərdir. Parmesano. Biliyorum ha. Başka yoktu silah. Maşın. Valla bir dənə getdi. Parmesano elədim onu. Cırıq cırıq oldu. Başka artıran var mı? Yine de. Aha biz öz iradəmizlə düşmənin döyüş qüvvələrini məhv elədi. Harada öz iradənlə? Burada qumbar atan var. Mateo evlərdə idi. Yox deyə döyüşçülər deyirlər ki onun takımı, komandası daha da irəli gedib. Yaxşı, Mateo'nu axtarırıq. Mateo bunun dostudur, ya qohumudur, ya sevgilisidir, nə bilim. Ha, bu binokul deyil. Binokuluna nətər baxın, binokulum yoxdur axı. Aha. Aha. Nəsə görürəmsə, kimisə görürəmsə ağzıma bəhməz. Qaçana bax orada. Uyda. Nə tər elədi nə onu? Aha, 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 alov atan var, gözlə. Ay, deyəm, tək-tək atmır, gözlə, elə biləm tək-tək. Ay, gözlə! Uğraş da elə bil. Kitaysk oyuncaqlar yandırmışsan, elə tüstü vurur ki. Oy, oy, oy! Qəşək, nə qəşək partlayır zırh paket kimi. Bu da ikincisi. Çox qəşək partlayır. Es forte! Я такое видел в Элеме, что приходилось себе напоминать, я жив. Deyir, elə şeylə görmüşəm, arada özümü yadıma salmaq lazım idi ki, yaşayıram. Oy, bilə, nə pistəkdə, hə? Bu nə zəif snayper? Dala ömrümdə belə zəif snayper görməmişdim. Buna bax. Aa, bu mənə atır, ey, uzaqdan görülə. Mən də deyirəm, bu nədir, parta, parta. Uzaqdan görüb məni cındır məni atır ancaq. Ox! Ox! Nə dəydi? Ox! Get party! Get party! Qulağımın dibinə dəydi. Get party! Nəysə çətindir. Piyada getmək lazımdır. Oh! Vah, qulağımın dibindən keçdi. Nəysə, burada
Bu bir. Bu iki. Dəydi, dəymədi, bilmirəm. Uyda, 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 başım ağrı, dəy. Dol görüm can. Yine yaxşı ki can da olur. Bu belə getdi. Ədi, qalx da qal, axıra qədər öldürüm səni. Uy, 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 nə pisdəy də. Uy, sən düşmən, ah, bizimkisən. Gedək gözlə. Nə qəşəng silah da. Eşitsiz gülə. Güllə atmağını eşitsiz onun. Ha? A! Luca Vincenzo Cocciola. Cocciola. Pendir adına oxşuyur. Neyse öldüm, eb yox. Eb yox, eb yox, eb yox. Ay bilə, ebi var imiş ha. Gör hardan başladım, içine bəhməz. Neyse, mən bilirsiniz də, oyunların içine bəhməz eləməyi sevirəm deyə. Normalde oynamıram, da seriozla oynamıram gördüğünüz kimi. Ama çok köşe soğuktu. Tüpürür ya böyle, pıpıpıpıpı. Yox, pıpıpıpı eləmir. Böyle eləyir. Hop hop hop, mən çox qınamayın, işdən gəlmişəm, yorğunam, bilmirəm nə deyirəm, nə edirəm. Aa, bu şeydir, bu. Of, of. Belə eləmə, eləmə elə. Alavatan, alavatan. Ayda, adam olanda çox pis yanırsan deməli, ayda. Unutdum ki zirehdə deyiləm. Blə. Sorry, pardon. Mənim səhvim idi. Mənim səhvim idi bu dəfə. Elə bil bundan əvvəlki mənim səhvim deyildi. Firdovsinin səhv idi. Nəysə, atalar üçdən deyib, ev yox. Biz o məntəqəni məhv eləyəcəyik. Əslində bizə iki dənə nöqtə verir. Biri ora, biri ora. Bəs qabaqdakı bizə yaman dəyir. Ama bu daha yaxındır. Bura niye yetmirik? Gəlin birinci bura gedək. Aa, bu bizimkilərdir. Aç görüm. Mateo onu axtar tap deyir. Aa, gəlmişəm ki, hamı ölüb burada. Bu nədir? Madsen Storm. Bu sniperdir hemen. Qoyum sniper var, normal sniper. Normal sniper hələ ki tapam bura. Hələ ki normal sniper yoxdur. Kimsə ağlayır sakitsə. Kimdə ağlayan? Mən vurdum, lap səsi çox çıxdı. Yaxşı, yaxşı, dəymirim sana. Buradan hara? Oh, yan tərəfdən çıxdım. Aha, hara, yox, alavatan. Xiyara bax, gəlmə üstümə. Gəlmə üstümə. Ayda qaç! Qaç! Bunlar partiyanda çox pis partiyir. Nəvə ki salatda? Bizimki düz onun içinə getdi, amma sağ qaldı. Ne zor silah ya, bunun adını öyrənmək lazım. Ne bak? Oy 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 oy, yox yox yox. Sənin ölünün gördüm. Müharibədə gülləliyim.
Atalar neçədən demişdi? Məncə atalar cüt rəqəmləri xoşlayır. Məsəl üçün 2 birdən daha yaxşıdır. Yəni, mən bunu istifadə edib oradan ora ata bilərəm. Görəsən, bir xaltura eləyə bilərəm. Aha. Neyse, yox, dur, lazım deyil, dur. Bu silahı aparmaq olmur, o pisdir, dur. Silahı aparmaq olsaydı yenə nəsə eləmək olardı. Oranı, ayda oranı təzdən yoxlamalıyıq, neysə, yaxşı, gedək oranı təzdən yoxlayaq. Sonra qayıdaq o bir tərəfə. Buradan belə. Слышал, как кричат итальянцы. Матео Юнифон. Матеоның нәйсә тапылды дир, ама билмир нәй. Я был один среди призраков. Я почему-то был уверен. Ә тез даныш кутар. Bunu niyə açmır? Bunu açmalıdır axı, nə isə bir yox. Deməli baxmış qırca götürmüşük. Keçən dəfə sayılıb. Çox axmaqdılar, bundan buna bax. Oy, nə pisdəy də. Məcbur onda belə səngərlərlə getməliyik. Bak düz mənə vururlar, bak oğraşlar. Düz mənə bak, fikir verin onu. Ona. Çox çətin deyə, bilmədən çətinə mi qoymuşam oyunu, xəbərim yoxdur. Buna bak, buna bak. 2-2 atırlar. Bir-bir azdı, 2-2 atırlar. Buna. Buna bak. Minmə onun arxasına. Uğraşa bak. Deyəsən çətini bura gəlməymiş. Buradan sonrası rahat. Aha! Rahat. Ala vatan. Gözəl. Hardan? Ya bu xiyarlar hər yerdədir. Buna bak, wow. Bunların eline mən hara qaçım hə? Bunların eline mən hara qaçım? Biri ala vatanla. Qumbarat görüm ora. Ala vatanlara bak, arxamca gəlib hamısı. Qəşək, sardarda partladı. Oh, qumbara işini gördü. Vav. Mənim canım niyə belə su kimi axır? Ayda, bayaq pis öyrəşdi mi? Alovatanlara bax, özü çoxdurlar, Dalbadal tökülüşür. Özü geriyən qumbaradılar, Bura gəlmək istəyirdim də alovatan qoymadı. Çünki oğraş burada qəşək silahları gizlədir məndən. Nə? Hardan? Hə, bıy. Nəysə, bu snayperi dəyişmək vaxtı gəldi.
Sniper mənə bir sniper bir köpüklük deyil. Aha. Aha, öpürəm. Hardan döşürlər? Hardan? Of! Məni gözləyirdi, oğraşdı məni gözləyirdi. Forta 2 dənə yol vardı və mənə qoyurdular hər ikisindən. Qoy burda öldür xiyarı. Alov atana bax, indi gələcək qabağıma çıxacaq. Bax dedim. Nəysə bu çətin bölüm oldu. Hardan, hardan da çap pu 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 ha. Pu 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 pu. Hala, ha, bu bizimki de bu. Sən idi nə bayaqda mənə döşəyən? Kim hardan? Ha, başa düşdüm. Başa düşdüm. Belə eləmə. Belə eləmə. Belə eləmək olmaz. Bəylər, yaxşı eləyirsiniz amma düz eləmirsiniz. İçeride kimsə var elə. Yüce yoktu. Yüce yoktu. Başka? Pırt pırt kimdi pırt pırt? Ha gördüm. Aha 13 güllə. Nə? Sən nəsən? Həh çıx qas öldürməyəcəm sən git. Yazıqsan. Qorxaq. Qorxaq bulə. Bu nədir? Neyse, gülləsi olan başka silah. Götür. Bu nədir? Bu da qəşə bir şey oxşuyur. Burası gülləsi var mı? Yoxdur. Mənə bu gülləsi silahlar. Mənim alnım ancaq belə silahlar düşür də. Tabi elə. Zaten gülləsi var hər yerdə bunun. O böyük bir plusdur. Götür görün burada nə var maraqlı. Granat. Oy oy. Ha gözlə də. Açındır. Of sənin. Mənim sifatımı təsəvvür eləməlisiniz indi. Düymələri səhv salmışam. Amma yox, F Ayda, mən F düyməsini sıxırdım bayaqdan. F düyməsidir. Mən də V-ni sıxırdım. Ay içinə bəhməz. Hətta işi vecimə deyil. Это было невозможно. Просто дым-дым ядрам и все. Уже не было брони. Даже мозг олдым мен конкрет. Bu belə. Hara girməliyəm? Giriş hardandır? Hayda giriş aşağıdandır bir şey tək. Bəs hardaydı ha? Hardan girmişdim mən? Buradan. Axotum yoxdur sizlə uğraşmağa türlər demiş. Baya sən bayaq qaçmışdın, qaçardın da bu dəfədə. Mat sen yox, bu lazımdır mənə bu. Pırpırt eləyən silah. Dəyiş görüm gülləsini. Baba silah. Neyse bunlara qumbaraz at işlətməyəcəm. Qələt eləyirlər. Layiq ya da layiqsiz. Arxamda kim? Sağ qalmışsa nə bozduq. Başqa. Shizen bəli. Mən də şad oldum. Mən də sevdim. Bu nə deyib? Matsen. Matsen. Bu da güllədi. Hə? Qəşək. Burada nə var? Selbstlader optical şeydi bu, sniperdi. Bu da başqa şeydi, neyse. Burada nədir? Bu da Sebastiandır nədir, Seblasterdir nədir?
Nəsə çox silah tökür bura. Madsen, yenə Madsen. Götürüm mən Madseni. Götürüm, məncə yaxşı silahdır. Aha, Avstraliya buynuzunu təmizdə. Ərazinin yeri adıdır yani. Hardan? Oy, başa düşdüm, başa düşdüm, başa düşdüm. İçinə şayzın da yani. Buradan hara? Aha, indi gəlsəm onları təmizləməyi yoxladı yani. Allah, hər yer bozdu, mən ayırt eləyəmirəm adamları şeylərdən. Divarlardan. Başqa. Ha, bu bizimkidir. Ha, o tərəfdən gəlirlər. At qumbara, al bir dənə də. Ah, nə bomba attım ala. Ayda, küçdə ipucu verdi, mən prosu ipucunu itirdim. Ya baxmadım, unutdum. Yox! Yox! Onlara deyir ki, bu lazımdır. Tank əleyhinə pox. Attım, nə olar olar. Düzümü attım vabşi. Bunlar öldülər yoxsa bizim adamları öldürdülər? Yoxsa mən öldürdüm şataki. Скоро я уже не мог смотреть на трупы. Он должен был дойти до форта. Ha, sonra deyir meyitlərə baxa bilmirdim. O forta çatmalıydı. Bu nə dala? Oh, oh. Drabavnik. Ma drabavnik. 24 güllərli şey də yəni shotgun. Bizdə TT ona drabavnik deyirdi həmişə. Bayonet charge. Я всё ещё вспоминаю то поле. Mən həmən tarlanı hələ də xatırlayıram hər gün. Demək ki bir-bir meyitləri axtarasan ki Mateo'dur ya yox. Artıq bilirik ki Mateo ölübdür. 99.9% əminəm. Az qalsın ki axtarmağın başını bıraxmışdım və düşünürdüm ki Mateo qaçıb amma yox, yox. Sən məni eşidirsən? Öldü. Mateo nə idi? Sənin dostun idi, nəyin idi? Heç demədi. Çox kədərli mənzərədir. Dostunu itirdi. Mən dost təxmin elədim də, nəyis. Bəli, bəli, yanında. Hə, o heç qocalmadı. Ən yaxşı şey. Amma mən hələ də buradayım. Niyə hər şey belədir? Burada əslində ciddi bir moment olmalıdır. Əgər mən oyunun içinə kakusya eləməsəydim. Ad günü mübarək Mateo. İmperiyalar dağılmışdı, müharibə bitdi, zırt-pırt geniş ölkələr yarandı, amma nəsə hələ də davam edirdi müharibələr. Nəsə. Nəsə, burada çox mənalı ifadələr var, sadəcə axotum yoxdur tərcümə eləməyə. İndi siz bilin də, yəni Avanti Savioa, Savoia adlı nailiyyəti əldə elədik və bu fəsildə burada bağladıq. Növbəti videolarda görüşənə də izlədiyiniz üçün təşəkkürlər.